Salam, hər vaxtınız xeyir olsun. Miqrə sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimlərimiz üçün keçirdiyimiz növbəti sınağın suallarının izahını verəcəm. Əvvəlcə dərslərimizə qoşulmaq haqqında sizə qısa bir məlumat vermək istəyirəm. Əgər siz Rasim Aliyevlər, riyaziyyat, həmçinin məntiq dərslərinə qoşulmaq istəyirsinizsə, burada göstərilmiş, baxın sağ tərəfdə yuxarıda göstərilmiş nömrə ilə əlaqə saxlamalısınız. Bu nömrəyə, yəni 077 325 7077 nömrəsinə WhatsApp-da yazsa, sizə dərslərimizin gedişatı haqqında ətraflı məlumat verəcəklər. Və əgər dərslərimizin gedişatı xoşunuza gəlsə, təbii ki, qoşulub yararlana bilərsiniz. Birinci sualın izahı ilə başlayaq. Bir tənlik var burada. Deyir, tənliyinin kökünün 3 mislinin rəqəmləri cəmini tapın. Əvvəlcə tənliyin kökünü tapaq, daha sonra digər hissəni edərik. Tənliyi olduğu kimi köçürürəm. 3 dənə mötərizə 14x, 3^21, çıxılsın 15, böl 2, çıxaq 78, 145 böl 5, bərabərdir 38-ə. İndi bunu həll etməyə çalışıram. Təbii ki, mən mötərizənin içini həll edə bilməyəcəm. Çünki orada nə var? Dəyişən var. Baxın, x dəyişəndə. Deməli, bu mötərizənin cavabı nədirsə, çıxıblar 78-i, üstünə gəliblər nəyə 145-i? Təbii ki, xeyr. Çünki biz bilirik ki, bölmə əməli yerinə yetirilməlidir ilk olaraq. Yəni, baxın, bunun cavabı nədirsə, çıxırıq 78-i, üstünə gəlirik. Nəyi? 145 bölünsün 5-in cavabına. Deməli, ilk olaraq biz nəyi tapmalıyıq? Bu bölmə əməlinin cavabını tapmalıyıq. Təbii ki, ilk olaraq mötərizənin cavabını tapmalıyıq. Amma indi mən mötərizənin cavabını edə bilmirəm axı. Çünki burada dəyişən var. Edə bilmirəm bunun cavabını. Keçəcəyik nəyə? Bölmə əməlinə. Bölmə əməlinin cavabını tapaq. Əvvəlcə bunları olduğu kimi köçürək. 3 dənə mötərizə 14x, 21, çıx 15. Böl 2, çıx 78, üstə gəlinə 145 bölünsün 5. 145-i də 5-ə bölsək, deməli 14-də 5, 2 dəfədir, 45-də də 5, 9 dəfədir. Eləyəcək 29, bərabərdir 38-ə. İndi baxın buna. Bunun cavabı nədirsə, çıxıblar 78-i, üstünə gəliblər 29-u, eləyib 38. Onda mən nə edərəm? Burada çıx 78 və üstə gəl 29 yazılmayıb. Onu keçirərəm bərabərliyin sağına və həll edərəm. Eləyək. Keçirə bilərik də? Bəli. Çünki bərabərliyin sağında da ədəddir. Həmçinin bunlar da ədəddir. Deməli, keçirə bilərəm. Bunları bir-birinə toplayıb çıxa bilərəm. Düzdür? Aha. Yazaq. 3 dənə mötərizəm. 14x, üstə gəl 21, çıxaq 15, böl 2, mötərizəni bağladım, bərabərdir. Burada çıx 78-di, bərabərliyin sağına keçəcək olacaq, üstə gəl 78, yazırıq 38, üstə gəl 78. Niyə? Çünki burada çıx 78-di və biz bilirik ki, bu ədəd, deməli, bərabərliyin sağına keçəndə öz işarəsini dəyişir, olur üstə gəl 78. Burada üstə gəl 29-dur, bərabərliyin sağına keçəcək olacaq çıx 29 işarəsi dəyişəcək. Aha, indi baxın bura. Bu mötərizənin, baxın bu qara, tünd qara ilə işarələdiyim mötərizənin kənarında heç bir əməl yoxdur ki, yoxdur. Deməli, onları silə bilərəm? Bəli, silək. Onda qalacaq burada 2 dənə mötərizə, 14x, üstə gəl 21, çıx 15, mötərizəni bağladım, böl 2. 2-dən sonraki mötərizəni yazmıram. Çünki bunları sildim. Baxın, bunlar bir-birinə əlaqəlidirmi? Baxın, əlaqəlidir. Sildik bunları. Bərabərdir. Nə edəcəyik? 38-in üstünə 78-i gələcəyik. Eləyək 116. 116-dan da 29-u çıxsaq, eləyəcək 87. Aha, indi baxın. Bu mötərizənin cavabı nədirsə, bölüblər 2-yə eləyib 87. Yəni, bölünən, bölən, qismətdir. Bölünən tapmaq üçün nə etməliyəm? Yəni, bu mötərizənin cavabını tapmaq üçün nə etməliyəm? Qisməti bölənə vurmalıyam. Yazaq. 3-də gəl 21, çıx 15, mötərizəni bağladım, bərabərdir. Bölünəni tapmaq üçün qisməti, yəni 87-ni bölənə, yəni 2-yə vuracaq. Vurulsun 2. İndi baxın, bu mötərizənin kənarında heç bir əməl yoxdur. Bunlar bir-birinə əlaqəlidirmi? Bəli. Bunları silərəm, çünki heç bir əməl yoxdur kənarında. Artıq silməliyəm ki, digər mötərizəyə yaxınlaşım. Yavaş-yavaş əməlləri yerinə yetirib tənliyin kökünü tapım. Deməli,
Ya qalacaq 14x üstəgəl 21 çıx 15 bərabərdir. Nə edəcəyik? 87-ni 2-yə vuracaq. 80-i 2-yə vuranda 160 elir. 7-ni 2-yə vuranda 14 elir. Toplayanda da 174 elir. Deməli başa düşdük ki, 87-ni 2-yə vuranda 174 etdi. Baxın, bunun cavabı nədirsə, çıxıblar 15-i eləyib 174. Yəni azalan çıxılan fərqdir. Azalanı tapmaq üçün nə edərəm? Yəni 14x üstəgəl 21-in cavabını tapmaq üçün nə edərəm? Azalanı tapmaq üçün fərq ilə çıxılanı toplayaram. Deməli mötərizə 14x üstəgəl 21-in cavabını tapmaq üçün fərq ilə çıxılanı toplayaram. Yəni 174 ilə 15-i toplayaram. Bunun, yəni bu mötərizələrin kənarında nəsə var mı? Əməl var mı? Yoxdur. Deməli siləcək. Qalacaq 14x üstəgəl 21 bərabərdir. 174-ün üstünə 15 gəlirik. Eləyir 189. Əla. Toplanan cəm. Məhsul toplananı, yəni 14x-i tapmaq üçün cəmdən, yəni ki 189-dan məlum toplanan, yəni 21-i çıxacağıq. 14x bərabərdir. 189-dan da 21-i çıxsaq, eləyəcək 168. Baxın, 14-ü vururuq x-a, eləyir 168. Yəni, vuruq hasildir. Məhsul vuruğu, yəni x-i tapmaq üçün nə edərik? Hasili, yəni 168-i məlum vuruğa, yəni 14-də bölərik. 168-də 14-də bölsək, eləyəcək 12. Deməli, x-in qiyməti neçə imiş? 12 imiş. Qaydaq şərtə. Deyir ki, tənliyinin kökünün, yəni ki 12-nin 3 mislinin, tez bunun 3 mislini tapaq, yəni 12-ni vuraq 3-ə, eləyir 36. Deməli 3 mislinin, yəni 36-nın rəqəmləri cəmini tapın. 36-nın rəqəmləri cəmi nə olacaq? 3 üstəgəl 6, yəni 9 olacaq. Deməli düzgün cavab A bəndidir, yəni 9-dur. Keçək ikinci suala. Deyir ki, 7.657.588 ədədinin yüzliklər və 10 minliklər mərtəbə vahidlərinin sayıları cəminin 5-də 3 hissəsini tapın. Aha. Bunun üçün, yəni bu mərtəbə vahidlərinin sayıları cəminin 5-də 3 hissəsini tapmaq üçün biz nəyi bilməliyik? Bu ədəddə yüzliklər və 10 minliklər mərtəbə vahidlərinin sayıları dedikdə nəyi nəzərdə tutduğunu başa düşməliyik. Əvvəlcə ədədi köçürüm. Deməli, 7.657.588 ədədindən danışırıq. Bu ədəddə yüzlüklər mərtəbə vahidlərinin sayı və 10 minliklər mərtəbə vahidlərinin sayını tapmalı və onların cəmini tapmalıyıq. Aha. Nə deyir birinci? Yüzlüklər mərtəbəsi. Tez yüzlüklər mərtəbəsini axtarım. Təklik, onluq, yüzlük. Yüzlüklər mərtəbəsinin altına xətt çəkdim. Bu mərtəbədə duran rəqəm 5-dir. Baxın, yüzlüklər mərtəbəsi ilə bağlı 3 məlumatı bilməliyik. Yüzlüklər mərtəbə vahidi 100-dür. Yüzlüklər mərtəbə vahidlərinin sayı burada duran rəqəmdir, yəni 5-dir. Yüzlük mərtəbə qiyməti isə 5 vurulsun 100-dür. Yəni mərtəbə vahidlərinin sayını vururuq mərtəbə vahidinə və mərtəbə qiymətini tapırıq. Deməli, başa düşdük ki, yüzlük mərtəbə vahidi 100, yüzlük mərtəbə vahidlərinin sayı 5, yüzlük mərtəbə qiyməti isə 5 vurulsun 100, yəni 500-dür. Bizdən nəyə soruşur? Yüzlüklər mərtəbə vahidlərinin sayını. Deməli, yüzlüklər mərtəbə vahidlərinin sayıları neçədir? 5-dir də mərtəbə vahidlərinin sayı 5-dir. Deməli, burada olacaq 5. İndi keçirik 10 minliklər mərtəbə vahidlərinin sayını tapmağa. Təklik, onluq, yüzlük. Təkmin 10 min. 10 minlik mərtəbəsini tapdım. 3 məlumatı qeyd edirik. 10 minlik mərtəbə vahidi 10 mindir. 10 minlik mərtəbə vahidlərinin sayı, burada duran rəqəm, yəni 5-dir. Bizə də bu lazım idi. Və 10 minlik mərtəbə qiyməti neçədir? 5 vurulsun 10 min, yəni 50 mindir. Bizə deyir ki, bunların mərtəbə vahidlərinin saylarını, yəni ki, bunları topla, cəmini tap. Elədir 10. Bu cəmin, yəni 10-un 5-də 3 hissəsini tap. 10-un 5-də 3 hissəsini tapmaq üçün nə edərəm? 10-u 5-də 3-ə vuraram. Vurulsun 5-də 3. Bu da bərabərdir. 10 surətə vurulub, məxrəcə bölünür. 10-u 3-ə vuranda eləyir 30, böləcəyik 5-ə, yəni məxrəcə. 30-u da 5-ə böləndə eləyir 6. Deməli, düzgün cavab 6-dır. Üçüncü sualla davam edək.
Bölən 18. Natamam qisməti isə qalıqdan 5 vahid böyükdür. Bölünən ən az neçə ola bilər? Deməli, nə başa düşdük? Baxın, burada hansı söz var? Natamam qismət sözü var. Yəni, bu anlayış var. Natamam qismət varsa, deməli, bu necə bölmədir? Qalıqlı bölmədir, düzdür. Deməli, burada bölünən olmalıdır, amma yoxdur, bilmirik nədir. Bölünənə A deyirəm. Bölən neçədir? 18. Tez A-nı 18-ə bölürəm. Bərabərdir. İndi natamam qisməti yazmalıyam. Nə natamam qisməti bilirəm, nə də qalığı bilirəm. Amma şərt mənə deyir ki, bölən 18-dir. Natamam qisməti isə qalıqdan 5 vahid böyükdür. Deməli, başa düşdüm ki, natamam qismət qalıqdan 5 vahid çoxdur, yəni böyükdür. Aha, bəs görürsən, qalıq nədir ki? Qalığı tapmalıyam ki, ondan 5 vahid böyük edə tapım da. Görəsən nədir? Baxırıq. Bölünən ən az neçə ola bilər? Bölünənin ən az neçə ola biləcəyini tapmaq üçün biz nə etməliyik? Qalığı ən az götürməliyik. Bu qədər sadə. Baxın, 18-ə bölmədirsə, qalıq 18-dən kiçik natural ədədlər olacaq. 17, 16, 15, belə-belə düzdür. Amma biz nə etməliyik? Qalığı ən kiçik götürməliyik ki, bölünənin ən az qiymətini tapa bilək. Onda mən qalığa nə deyəcəm? Ən kiçik natural ədəd, yəni 1 deyəcəm. Bu zaman natamam qisməti tapa bilərəmmi? Bəli. Çünki şərt bizə deyir ki, natamam qismət qalıqdan, yəni 1-dən 5 vahid böyükdür. Onda natamam qismət nə olacaq? 1 üstə gəl 5, yəni 6 olacaq. Bölünəni tapaq. Tapaq. A bərabərdir. Bölünəni tapmaq üçün nə edəcək? Böləni, yəni 18-i vuracaq qismətə, yəni 6-ya və üstünə qalığı gələcəyik. A bərabərdir. 18-i də 6-ya vursaq, eləyər 108. 108-in də üstünə 1 gəlsək, yəni qalığı gəlsək, eləyər 109. Biz bölünənin ən az qiymətini tapdıq. Əgər bölünənin ən çox qiymətini tapın desəkdir, bu zamanda qalığı ən böyük götürərdik. Yəni, qalıq neçə olacaqdı? Ən böyük qalıq burada neçə ola bilər? 18-ə bölmədirsə, deməli, ən böyük qalıq 17 olacaqdı. Yaxşı, belə. Düzgün cavab 109, yəni C bəndidə. 4-cü suala baxırıq. Deməli, nə deyir? Deyir ki, bu ədədin, ədədi hələ heç oxumuram, yəni deyir bu ədədinin 4-ə bölünməsindən alınan qalığı tapın. Yəni, 5.678.981 ədədinin 4-ə bölünməsindən alınan qalığı tapmalıyıq. Neçəyə bölünmədir? 4-ə bölünməsindən danışırıq da, düzdür. Biz ümumiyyətcə, ədədin 4-ə bölünüb bölünmədiyini tapmaq üçün həmişə nə edirik? Ədədin son 2 rəqəminə baxırıq, düzdür. Son 2 rəqəminin düzəltdiyi ədədə baxırıq, 81-ə baxırıq, düzdür. Əgər bu son 2 rəqəmin düzəltdiyi bu ədəd ki, 4-ə tam bölünürsə, deməli, həmin ədəd 4-ə bölünür. Əgər bölünmürsə, yəni tam bölünmürsə, deməli, həmin ədəddə 4-ə tam bölünməyəcək, qalıqla düşəcək. İndi nə etməliyik? Bu ədədin 4-ə bölünməsindən alınan qalığı tapmaq üçün son 2 rəqəminə baxırıq, 81-ə baxırıq. Bu 81 ədədini 4-ə böləcəyik. 20 düşəcək, qalıq da 1 qalacaq. Deməli, bu ədədin 4-ə bölünməsindən alınan qalıq 1-dir. Cavab A bəndidir. 5-ci suala baxırıq. Nə deyir? Deyir ki, İlham, müəyyən sayda 3 rəqəmli ardıcıl natural ədədlər yazdı. İlhamın yazdığı bütün rəqəmlərin ümumi sayı 147, son yazdığı ədədi isə 326 olarsa, İlhamın ilk yazdığı ədəd neçədir? Belə uzun, çətin görsənir, amma çətin deyil, çox asandır, çox sadədir, diqqətli olmalıyıq. Baxın, İlham müəyyən sayda 3 rəqəmli ardıcıl natural ədədlər yazıb. Deməli, İlhamın yazdığı ədədlər necə ədədlərdir? 3 rəqəmli natural ədədlərdir. 2 rəqəmli yazdıq, xeyr. 1 rəqəmli yazdıq, xeyr. Ancaq 3 rəqəmli ardıcıl natural ədədlər yazıb. İlhamın yazdığı bütün rəqəmlərin ümumi sayı 147-dir. Deməli, İlham neçə dənəsə 3 rəqəmli ədəd yazıb və bu 3 rəqəmli ədədlərin rəqəmləri sayı ümumilikdə edib 147. Deməli, biz nə etməliyik? Bu 147-ni 3-ə bölməliyik ki, görək neçə dənə 3 rəqəmli ədəd yazıb. 147-ni də 3-ə bölsək, eləyəcək 49. Deməli, 49 dənə 3 rəqəmli ədəd yazıb, ardıcıl 3 rəqəmli ədəd yazıb və o rəqəmləri toplayanda edib 147. Əla.
Son yazdığı ədəd 326. Deməli 49 dənə ədəd yazıb. Sonuncusu nə imiş? Sonuncusu 326 imiş. Sonuncusunu özü verib də bizə ən böyüyünü verib ki 326-dır. Onda geridə neçə ədəd qalır? 49-dan biri çıxıram, qalır 48 ədəd. Çünki sonuncusunu özü verib də 326-dır. Ən sonuncusu 326-dır. 326-nı veribsə, tez mən 49-dan, yəni tapdığım bu 49 dənə ədəddən bir dənəsini çıxıram ki, onsuz da yazmışıq da burada. Qaldı 48 ədəd. İlhamın ilk yazdığı ədəd tapmaq üçün nə edərik? Sonuncu ədəddən, yəni 326-dan çıxarıq 48-i. Neçə eləyər? 326-dan da. Deməli, 326-dan da 48-i çıxsaq eləyər 278. Çoxu 49 çıxır, 49 çıxmırıq. Niyə? Çünki bir dənə ədədi artıq yazmışıq da burada. Ona görə 48 çıxırıq. 326-dan 48 çıxırıq, eləyir 278. Deməli, düzgün cavab B bəndidir. 6-cı suala baxırıq. Deyir ki, bu ardıcıllıqda, yəni ədədlər ardıcıllığında median ən böyük fərqdən neçə dəfə kiçikdir? Deməli, biz nəyi bilməliyik? Medianı bilməliyik, ən böyük fərqi bilməliyik. Sonra medianın ən böyük fərqdən neçə dəfə kiçik olduğunu tapmalıyıq. Sırayla başlayaq. Birinci nəyi tapacaq? Medianı. Medianı tapmaq üçün nə edirik? Birinci addım. Verilmiş ədədləri artan sırayla yazırıq. Başlayaq. 6, 6-dan sonra 7, 7-dən sonra 8, 8-dən sonra olacaq 10, 10-dan sonra 12, 12-dən sonra 14, ümid edirəm ki, səhv eləmirəm, 6, 7, 8, 10, 12, 14, bəli, 14-dən sonra deməli olacaq, baxım, 25, və 25-dən sonra da 39 olacaq. Deməli, nə etdik? Verilmiş ədədləri artan sırayla, yəni kiçikdən böyüyə doğru yazdıq. Medianı tapmaq üçün mütləq bu ədədləri, yəni verilmiş ədədləri artan sırayla yazmalıyıq. Bu birinci qaydadır. Sonra baxırıq sıranın tək və ya cüt olmasına. Əgər tək saydadırsa, ortada duran ədəd mediandır. Əgər cüt saydadırsa, ortada duran iki ədədi toplayırıq və ikiyə bölürük. Aldığımız cavab median olur. Sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Burada 8 dənə ədəd var. Yəni sıra cüt saydadır. Cüt sayda olduğu üçün ortadakı 2 ədədi toplayır və sayına bölürük. Görəsən, ortadakı 2 ədəd hansıdır? Budur. Xeyr, təbii ki. Ortadakı 2 ədəd elə olmalıdır ki, onun solunda da, sağında da bərabər sayda ədəd qalsın. Baxın, ortadakı 2 ədəd 10 ilə 12-dir. 10 ilə 12-nin solunda da 3 dənə ədəd var, sağında da 3 dənə ədəd var. Deməli, ortada duran 2 ədəd 10 ilə 12-dir. Biz bunları toplamalı və sayına, yəni 2-yə bölməliyik. 10 üstünə 12 gələndə 22 eləyir, 22-ni də 2-yə böləndə eləyir 11. Deməli, median nə imiş? Median 11 imiş. Medianı tapdıq. İndi keçirik nəyi tapmağa? Ən böyük fərqi tapmağa. Ən böyük fərqi tapmaq üçün verilmiş ədədlərin içərisində ən böyük ədəddən, yəni 39-dan ən kiçik ədədə, yəni 6-nı çıxmalıyıq. 39-dan 6 çıxıb ən böyük fərqi tapırıq. Deməli, verilmiş ədədlərin içərisində ən böyük ədəddən ən kiçik ədədə çıxıb ən böyük fərqi tapırıq. 39-dan da 6 çıxanda eləyir 33. Bu da ən böyük fərqdir. İndi şərt bizdən nə istəyir? Median ən böyük fərqdən neçə dəfə kiçikdir? Median 11-dir, ən böyük fərq 33-dür. 11 33-dən neçə dəfə kiçikdir? Bunu tapmaq üçün 33-ü 11-ə böləcəyik. Eləyəcək 3 dəfə. Deməli, 3 dəfə kiçikdir. Düzgün cavab B bəndidir. Keçirik 7-ci suala. Aha, nə deyir bizə? Deyir ki, bir maşın sürətini hər saatda 12 kilometr artıraraq 5 saatda 320 kilometr yol getdi. Bu maşının ilk sürətini tapın. Baxın, bu maşın neyinir? Bu maşın hər saatda öz sürətini 12 kilometr artırır. Birinci saatda x sürəti ilə gedir. İkinci saatda nə qədər gedir? İkinci saatda deyir, sürətimi 12 qaldırıram. Yəni, x dəqiq 12 ilə gedirəm. Baxın, burada hər sözü var. Açar söz budur. Hər saatda yazdığı üçün, deməli, hər saatda 12 kilometr sürətini artırır. Yaxşı, birinci saatda x-dir, ikinci saatda x dəqiq 12-dir. Bəs üçüncü saatda nə olacaq? Yenə öz sürətini 12 kilometr artırır. Yəni, x üstə gəl 24 olur. Baxın, ikinci saatda x üstə gəl 12 idi, üçüncü saatda
bunun üstüne 12 gelecek. 50 x üstüne gel 24. Aha. 4. sınavda neçə olur? X üstə gəl, 24-ün üstünə 12 gəlir, eləyir 36. Neçə saat hərəkət edir ümumiyyətcə bu yol gedir? 5 saat yol gedir. Deməli 5 saatə qədər yazmalıyıq. 1-ci saatı yazdım, 2-ci saatı yazdım, 3-cü saatı yazdıq, 4-də yazdıq, indi keçirik 5-ə. 5-ci saatda da öz sürətini 12 kilometr artırır. Yəni olur x üstə gəl 48. İndi əsas məsələ nədir? 5 saatın 5-ində qeyd etdik. Birinci saatda x sürəti ilə gedibsə, bu onun bir saatda getdiyi yolu göstərir. Ümumiyyətcə, sürət nədir? Bir saatda gedilən yolda. Baxın, bir saatda x sürəti ilə hərəkət edibsə, deməli bir saatda x kilometr yol gedib. Sonra sürətini 12 kilometr artırıb. Deməli, ikinci saatda getdiyi su, yəni ikinci saatda hansı sürətlə gedibsə, bu həmin saatda onun getdiyi yolu göstərir. Deməli, ikinci saatda x üstə gəl 12 kilometr yol gedib. Aha, bəs 3-də nə qədər gedib? Yəni, 3-cü saatda nə qədər gedib? 3-cü saatda yenə sürətini artırır, x üstə gəl 24 gedir. 4-cü saatda x üstə gəl 36. 5-ci saatda x üstə gəl 48 kilometr yol gedir. Yəni, 5-ci saatda olan sürəti onun 5-ci saatda getdiyi yolu göstərir. Deməli, bunların hamısı, yəni bu 5 saatda gedilən yol etməlidir nə? 320 km etməlidir. Yazaq, x 1-ci saatda getdiyi yol üstə gəl, x üstə gəl 12, 2-ci saatda getdiyi yol üstə gəl, x üstə gəl 24, 3-cü saatda getdiyi yol üstə gəl, x üstə gəl 36, 4-cü saatda getdiyi yol və üstə gəl, x üstə gəl 48, 5-ci saatda getdiyi yol. Bunların hamısının cəmi neçəyə deməlidir ki? Ümumi yol, yəni 320 km. X-ların hamısını topluyuruq. X üstə gəl, x, 2x, üstünə x-i gəldim, 3x. Üstünə yenə x gəldim 4x, üstünə x gəldim 5x. Üstə gəl, 12-nin üstünə 24-ü gəlirik, eləyir 36. 36-nın da üstünə 36 gəlsək, eləyir 72. Deməli, 12 ilə 24 topladıq 36, 36-nın üstünə 36 gəldik, elədi 72. İndi isə 72-nin üstünə 48-i gələrik, eləyir 120. Bərabərdir 320-yə. Toplanan cəm, məhsul toplanan, yəni 5x-i tapmaq üçün nə etməliyik? Cəmdən, yəni ki 320-dən məlum toplanan, yəni 120-ni çıxmalıyıq. 320-dən 120 çıxanda eləyir 200. Vuruq hasil. 5-i vurmuşuq nəyəsə, bilmirik nədir? Eləyib 200. Məhsul vuruğu, yəni x-i tapmaq üçün nə edəcəyik? Hasili, yəni 200-ü məlum vuruğa, yəni 5-ə böləcəyik. 200-ü də 5-ə böləndə eləyir 40. Nəyi tapdım? X-i tapdım. X 40-dır. X nə idi ki? Birinci saatda maşının sürəti 40 km saatdir. Bitti. Düzgün cavab Y bəndidir. İlk sürəti istənilir də, yəni birinci saatda olan sürəti istənilir. Birinci saatda sürəti budur. 8-ci sual. Deyir ki, sahəsi 4 hektar olan kvadratın perimetri neçə metrdir? Aha, deməli, biz nə bilməliyik? Sahəsi 4 hektar olan kvadratın perimetri neçə metrdir? Sahəsi 4 hektar deyirsə, bu 4 hektarı nəyə çevirməliyəm? Kvadrat metrə çevirməliyəm. Bilirəm ki, 1 hektar 10.000 kvadrat metrdir. Biz də böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçirik, deməli vuracaq. Yəni, 4-ü vuracaq nəyə? 10.000-ə. Niyə? Çünki 1 hektar 10.000 kvadrat metrdir. 4-ü vururam 10.000-ə, eləyir 40.000 kvadrat metr. Aha, deməli, kvadratın sahəsi 40.000 kvadrat metrdir. Biz nəyi tapmalıyıq? Kvadratın perimetrini tapmalıyıq, düzdür mü? Kvadratın perimetrini tapıramsa, deməli, onun nəyini bilməliyəm? Tərəfinin neçə metr olduğunu bilməliyəm. Biz bildik ki, kvadratın sahəsi S, yəni, bərabərdir 40.000 kvadrat metrə. Kvadratın sahəsi necə tapılır? S bərabərdir A kvadratı düsturuna bilməliyəm. Əsasən tapılır. Deməli, hansısa ədəddir özünə vuranda eləyib 40.000. Əla. Bu hansı ədəddir? Fikirləşirəm. Baxın, 4 dənə 0 var. Bu 4 dənə 0 saxlayıram. Fikirləşirəm ki, nəyi nəyə vuranda 4 eləyir? 2-ni 2-yə vuranda 4 eləyir. Düzdür. Aha, 4 dənə 0 var. 2-nin yanına 2 dənə 0 yazıram, eləyir 200. Deməli, 200-ü 200-də vuranda eləyəcək 40.000 kvadrat metr. Deməli, bir dəqiqə, burada S yazmışam. S-in nə olduğu məlumdur. 40.000 kvadrat metrdə S bərabərdir A kvadratı düsturuna əsasən tapılır. Buradan A-nı tapırıq. A neçəymiş? 200
metr imiş. Bunu tapdıq. Niyə? Çünki 200-ü 200-ə vuranda eləyir 40 min kvadrat metr. Aha. Artıq kvadratın tərəfinin neçə metr olduğunu tapdıq 200 metrdə. Bizdən nə istənilir? Kvadratın perimetrini tapın. Kvadratın perimetri necə tapılır? P bərabərdir 4A düsturuna əsasən tapılır. Yəni 4 vurulsun A düsturuna əsasən tapılır. Biz də tapaq P bərabərdir 4 vurulsun A, yəni 200. 4-ü də A-ya vuranda eləyir 800 metr. Deməli kvadratın perimetri 800 metrdir. Düzgün cavab C bəndidir. Keçirik 9-cu suala. Deməli perimetri 3200 metr olan kvadrat şəkilli meydançadan danışılır. Düzdür? Biz bu meydançanın sahəsinin neçə hektar olduğunu tapmalıyıq. Sahəsini tapaq, daha sonra neçə hektar olduğunu müəyyən edərik. Deməli perimetri verilib. Perimetri 3200 metrdir. Tez yazıram. P bərabərdir 3200 metr. Aha. Şərt bizə deyir ki, perimetri 3200 metr olan kvadrat şəkilli meydançanın sahəsini tapın. Sahəsini tapmaq üçün nəyi bilməliyəm? Təbii ki, bu kvadratın tərəfinin neçə metr olduğunu bilməliyəm. Bəs necə tapacağım? Perimetrdən istifadə edib tapacağım. Çünki bilirəm ki, kvadratın perimetri P bərabərdir 4A düsturuna əsasən tapılır. Deməli, 4A bərabərdir nəyə? 3200 metrə. A-nı tapmaq üçün nə edəcəyik? Yəni, bu vuruq-vuruq hasildir. Məhsul vuruğu tapmaq üçün nə edərik? 3200-ü bölərik 4-ə. Yəni ki, kvadratın perimetrini bölürük onun 4 tərəfinə ki, görək bir tərəf neçə metrdir? 3200-ü də 4-ə bölsək, eləyəcək 800 metr. Deməli, başa düşdük ki, kvadratın tərəfi 800 metrdir. İndi nə etməliyik? Bu kvadratın sahəsini tapmalıyıq. Kvadratın sahəsi S bərabərdir A kvadratı düsturuna əsasən tapılır. Tapaq. S bərabərdir A-nın kvadratı. Yəni 800-ün kvadratı. 800-ün kvadratı nə deməkdir? 800 vur 800 deməkdir. Sıfırları saxlayıram, 8-ləri vururam. Eləyir 64. 2 dənə 0 bunda yazdım. 2 dənə 0 bunda yazdım. Cavab oldu 640 min kvadrat metr. Düzdür? Aha. Şərt bizə deyir ki, perimetri 3200 metr olan kvadrat şəkilli meydançanın sahəsi neçə hektardır? Bizdən hektarla soruşur, amma biz kvadrat metrinə tapmışıq. Deməli, nə etməliyik? Bunu hektara çevirməliyik. Bilirik ki, 1 hektar 10.000 kvadrat metrdir. Aha, biz nədən nəyə keçəcəyik? 640.000 kvadrat metri çevirəcəyik hektara. Biz kvadrat metrdən hektara keçirik. Yəni, kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçirik. Kiçikdən böyüyə keçəndə bölürük. Bəs neçəyə böləcəyik? 1 hektar 10.000 kvadrat metri, deməli 10.000-ə böləcəyik. 640.000-i də 10.000-ə bölsək, eləyəcək 64 hektar. Bu qədər sadə bir məsələ. Düzgün cavab D bəndidir. Keçirik 10-cu suala. Aha, deyir ki, Kamran, Kənan və Kəmalənin yaşları cəmi 28-dir. Neçə il sonra onların yaşlarının cəmi indiki yaşlarının cəmindən 4 dəfə çox olacaq. Kimlər var? Kamran var, Kənan var, Kəmalə var. Və bu 3 nəfərin indiki yaşlarının cəmi 28-dir. Deyir, neçə il sonra? Bilirəm neçə il sonra, bilmirəm. Bilmədiyim üçün X ili deyirəm. X ili sonra onların yaşları cəmi. Baxın, burada dayanırıq. X ili sonra onların yaşları cəmi neçə olacaq ki? Əgər X ili keçirsə, deməli, hər birinin yaşı X ili qədər artmalıdır da. Məsələn, mənim indi 1 yaşım varsa, 3 il sonra mənim yaşım necə olacaq? 1 üstə gəl 3 olacaq. Yəni ki, 4 yaşım olacaq. 3 il keçəcək. Mənim indi 1 yaşım, sizin indi tutaq ki, və yaxud sənin indi 2 yaşın varsa, 3 il sonra sənin də yaşın 3 il artacaq, mənim də yaşım 3 il artacaq. Deməli, X ili sonra Kamranın da, Kənanın da, Kəmalənin də yaşları X ili qədər artmalıdır. Bu o deməkdir ki, onların indiki yaşları cəmi neçə dənə X artacaq? 3 dənə X artacaq. Deməli, indiki yaşlarının cəmi 28-dir. X ili sonra yaşları cəmi 28 üstə gəl 3X olacaq.
Şərh deyir ki, neçə il sonra onların yaşlarının cəmi, yəni 28 üstəgəl 3x, indiki yaşlarının cəmindən 4 dəfə çox olacaq. Deməli, x ili sonra yaşları cəmi, yəni 28 üstəgəl x, 28-dən, yəni ki, indiki yaşlarından 4 dəfə çox olacaq. Deməli, mən nə etməliyəm? Az olanı, yəni 28-i, az olanı, yəni 28-i 4 dəfə artırmalıyam ki, buna bərabər olsun. Çünki x ili sonra alınacaq yaşlar cəmi 28-dən, yəni indiki yaşlar cəmindən 4 dəfə çoxdur. Deməli, bu bundan, yəni 28-dən 4 dəfə çoxdur. Mən bu balacanı 4-ə vuraram, 4 dəfə artıraram, buna bərabərləşdirərəm. Bu qədər sadə bir yaş məsələsi. 28-i 4-ə vursaq, eləyəcə 112 bərabərdir 28 üstəgəl 3x-a. Burada 112-dir, bərabərliyin sağında 28-dir. 28-i keçirərəm 112-nin yanına və nə edərəm? Əməli yerinə yetirərəm. Baxın, burada 28 müsbətdir. Bərabərliyin soluna keçəndə işarəsi dəyişəcək olacaq. Çıx 28. Deməli, 112 çıx 28 bərabərdir 3x-a. 112-dən də 28-i çıxsam, eləyər 84 bərabərdir 3x-a. Nə deməkdir bu? Yəni, 3-ü vurublar x-a, eləyib 84. Yəni, vuruq, hasildə məhcul vuruğu, yəni x-i tapmaq üçün hasili, yəni 84-ü məlum vuruğa, yəni 3-ə böləcəm. 84-ü 3-ə böləndə eləyəcək 28. Deməli, 28 il sonra onların yaşlarının cəmi, indiki yaşlarının cəmindən 4 dəfə çox olacaq. Düzgün cavab D bəndidir. 11-ci suala keçirik. Deyir ki, 12 bucaqlı prizmanın neçə təpə nöqtəsi var? Bununla bağlı düsturları bilməlisiniz. Mövzu izahlarına təbii ki, dərslərimizdə baxmalısınız, öyrənməlisiniz. Daha sonra da, yəni məntiqini başa düşməlisiniz. Daha sonra da, yəni düsturları yadda saxlamaq sizin üçün daha asan olacaq. Deməli, mütləq mövzu izahına baxmalısınız. Yəqin ki, artıq baxmışsınız, çünki imtahana az qalıb. Və indi mən sadəcə olaraq düsturları sizə deyəcəm. Deməli, prizmanın üzlərinin sayının düsturunun, yəni üzlərinin sayının tapılması düsturu n üstəgəl 2-dir. Yəni ki, n burada neçə bucaqlı olduğunu göstərir. Onun üstünə 2 gələndə üzlərinin sayını tapmış oluruq. Aha. Sonra nə var? Tilləri var. Tillərinin sayını tapmaq üçün 3n düsturundan, yəni ki, 3 vurulsun n düsturundan istifadə edirik. 3-ü vururuq neçə bucaqlıqsa ona və tillərinin sayını tapırıq. Bir də var nə? Təpələrinin sayının tapılması. Təpələrinin sayını tapmaq üçün də 2 vurulsun n düsturundan istifadə edirik. Yəni istifadə edək və 12 bucaqlı prizmanın neçə təpə nöqtəsinin olduğunu tapaq. Bərabərdir. 2-ni vururuq yenə. 2-yə vurulsun n. Neçə bucaqlıqsa o, yəni 12. 2-ni də 12-yə vuranda eləyir 24. Deməli, 12 bucaqlı prizmanın neçə təpə nöqtəsi var? 24 təpə nöqtəsi var. Düzgün cavab A bəndidir. 12-ci sualdayıq. Aha, deyir ki, 50 metrlik taxta parçasını 5 metrlik bərabər hissələrə böldülər. Taxtanı neçə dəfə kəsdilər? Baxın, bu nədir? Hissə kəsimdir. Öz də ən rahat məsələ tipidir, ha. Yəni, bu sınavda ümumiyyətcə keyf eləmişsiniz. Çünki həqiqətən də çox rahat, çox asan, sadə sual tipləridir. Belə deyək də, motivasiya xarakterli bir sınav idi. Deyir ki, 50 metrlik taxta parçasını 5 metrlik bərabər hissələrə böldülər. Taxtanı neçə dəfə kəsdilər? Hissə kəsim məsələlərində bilirik ki, kəsim sayı hissə sayına bir dənə az olur. Məsələn, mən bir taxta götürdüm. Bunu 3 hissəyə ayırmaq istəyirəm. Ayıraq. 2 hissə oldu, bir dənə kəsirəm, oldu 3 hissə. Düzdür mü? Bəli. Baxın, 3 hissəyə ayırmaq üçün neçə kəsim atdım? Birinci kəsim, ikinci kəsim. Deməli, başa düşdüm ki, 3 hissəyə ayırmaq üçün 2 kəsim atmalıyam. Fikir verin, kəsim sayı, yəni 2, hissə sayından bir dənə az olur. Deməli, kəsim sayını tapmaq üçün hissədən bir dənə çıxırıq, eləyir 2-yə. Bu qədər sadə. Hissə kəsim məsələlərində kəsim məsələləri hissədən bir dənə az olur. İndi,
Şərt bizə deyir ki, 50 metrlik taxta parçasını 5 metrlik bərabər hissələrə böldülər. Yaxşı eləyiblər. 5 metrlik hissələrə bölüblərsə, biz nəyi tapmalıyıq? Neçə dənə hissə yarandığını tapmalıyıq da. Ümumilikdə bu taxta parçasının uzunluğu 50 metrdir. 50 metri 5 metrlik hissələrə bölüblər. Görək neçə dənə 5 alınıb? Yəni neçə dənə 5 metrlik hissə alınıb? Bunun üçün ümumi uzunluğu, yəni 50-ni bölürük bir hissənin uzunluğuna, yəni ki 5-ə və tapırıq hissələrin sayını, yəni 10-u. Deməli 50 metrlik taxta parçasını 5 metrlik hissələrə bölsək, daha doğrusu böldülər və 10 dənə hissə alındı. Hissə sayı artıq məlumdur. Deyir, taxtanı neçə dəfə kəsdilər? Kəsim sayını soruşur. Biz də bilirik ki, kəsim sayı hissə sayından bir dənə azdır. Onda 10 hissədən bir dənəni çıxaram, qalar 9 kəsim. Deməli, neçə dəfə kəsiblər? 9 dəfə kəsiblər ki, 5 metrlik 10 dənə hissə alınıb. Düzgün cavab 9-dur. On üçüncü suala baxırıq. Bu məsələ iş məsələsinin ən rahat, ən belə asan həll oluna bilən növüdür, deyə formasıdır, belə deyək də. Çünki baxın, deyək ki, bir işi Rüfətlə Rəvan birlikdə 8 günə yerinə yetirirlər. Deməli, Rüfətlə Rəvan birlikdə 8 günə yerinə yetirirlər. Rüfət bu işi 12 günə görərsə, yəni tək başına 12 günə görərsə, Rəvan həmin işi neçə günə görər? Bununla bağlı düsturumuz da var, əminəm ki, hamınız çox yaxşı bilirsiniz. Baxın, bir işi Rüfətlə Rəvan birlikdə 8 günə yerinə yetirir. Rüfət isə bu işi 12 günə görərsə. Deməli, kimlər var? Baxın, Rüfət var. Rüfət. Rəvan var. Və təbii ki, burada nə var? İkisi bir yerdə. Düzdür? Yəni, Rüfət. Üstə gəl, Rəvan var. Düzdür? Aha. Rüfət görür neçə günə? 12 günə. Yazaq, 12 günə. Rəvan neçə günə görür? Bilirik, bilmirik, bilmədiyimiz üçün X ilə işarə edirik. Rüfətlə Rəvan birlikdə bu işi neçə günə görür? 8 günə görür. Əla. Bizim də düsturumuz nə idi? Məsələn, birinin gördüyü, yəni biri A günə görürsə, digəri B günə görürsə, digəri də, yəni ikisi bir yerdə daha doğrusu C günə görürsə, düsturumuz necə idi? A-da 1, üstə gəl, B-də 1, bərabərdir nəyə? C-də 1-ə. Bu qədər sadə. Yəni düsturumuz bundan ibarətdir. İndi bu düstura əsasən yazaq, həll edək. Deməli, Rüfət görür 12 günə, düzdür. Onda nə yazacaq? 12-də 1, üstə gəl, baxırıq Rəvana. Rəvan neçə günə görür? Bilmirəm. Bilmədiyim üçün nə yazacaq? B-nin yerində nə olacaq? X olacaq. X də 1, bərabərdir. C nəyə göstərir? Bunların ikisinin birlikdə neçə günə gördüyünü göstərir, düzdür. Rüfətlə Rəvan 8 günə görürsə nə yazacaq? Yəni, ikisi birgə 8 günə görürsə yazacaq 8-də 1. Bitti, bu qədər sadə. İndi bunu həll edək. Baxaq, necə həll edə bilərik? Toplanan, toplanan cəm, düzdür. Məhsul toplanan tapırıq da, yəni x-də 1-i tapırıq. Bu zaman nə edəcəyik? 8-də 1-dən çıxacaq 12-də 1-i. x-də 1 bərabərdir. 8-lə 12, deməli, ümumiyyətcə 8-də 1-dən 12-də 1-i çıxmaq üçün 8 və 12, yəni məxrəc üçün əkob düşünürük. Burada böyük məxrəc 12-dir, 12 8-ə bölünmür, deməli, əkob 12 deyil. Onda 12-nin 2 qatına fikirləşirik. 12-nin 2 qatı 24-dür. 24 8-ə bölünür, 24-ə də bölünür, deməli, əkob 24-dür. 24-ü 8-ə böləndə 3 eləyir, 24-ü 12-yə böləndə 2 eləyir. Deməli, bunun məxrəcini və surətini 3-ə vurmalıyam. 8-i 3-ə vuranda 24, 1-i 3-ə vuranda 3 eləyir. Çıxılsın. Bunun məxrəcini və surətini 2-yə vurmalıyam. 12-ni 2-yə vuranda eləyir. Deməli, 24, 1-i də 2-yə vuranda 2 eləyir. X-də 1 bərabərdir. 24-də 3-dən, 24-də 2-ni çıxanda məxrəclər bərabərdir olduğu kimi qalır. Azalanın kəsir hissəsinin surətindən, çıxılanın kəsir hissəsinin surətindən çıxıram. 3-dən də 2 çıxanda eləyir 1. İndi nə edəcəyik? Davam edirik həll etməyə. 1-i vururuq 24-də, X-də vururuq 1-ə. X-i vurdum 1-ə, elədi X. 1-i də 24-də vurdum, elədi 24. Deməli, X nəyə göstərir? 24-ü göstərir. Burada tez yazıram 24. Yəni ki, Rəvan 24 günə bu işi görür. Düzgün cavab D bəndə. Bunu ola bilər ki, bəzi müəllimlər, bəzi şagirdlər, bəzi tələbələr deməli, xəyali ədədlə də həll eləsinlər. Yaxşı eləyirlər, düz eləyirlər, yəni əsas odur ki, düzgün həll etsinlər. Çünki xəyali ədədlə də bunu həll etmək olar. Necə həll etmək olar, bunu göstərəcəm. Onu da izah eləyim, göstərim. Daha sonra keçək növbəti tapşırığa. Bizə adlar lazım olacaq. Bunlar qalsın. Digərlərini silirəm. İndi, baxın. Bir
işi Rüfətlə Rəvan birlikdə 8 günə yerinə yetirirlər, Rüfət bu işi 12 günə görərsə, Rəvan həmin işi neçə günə görər? Biz işə özümüzdən xəyali ədəd qoyuruq. Xəyali ədəd də elə seçməliyik ki, baxın, 8-ə 12 bölünən ədəd olsun, yəni əkob olsun. 8-lə 12-yə də əkob elə 24-ün özüdür. Ola bilər ki, 24 qoymursunuz, başqa bir ədəd qoyursunuz, ola bilər. Amma elə ədəd olmalıdır ki, 8 və 12-yə bölünən ədəd olsun. Deməli, iş nədir? 24-dür. Aha. Bir işi Rüfətlə Rəvan birlikdə 8 günə yerinə yetirirsə, 24-ü, yəni işi bölürəm gün sayına, yəni 8-ə eləyir 3. Bu, birlikdə olan surətləridir. Baxın, bu Rüfətlə Rəvanın birgə olan surətidir. Keçək növbətiyə. Deyir, Rüfət bu işi, yəni 24-ü 12 günə görərsə, onda nəyə edərəm? Rüfətin surətini tapmaq üçün 24-ü, yəni işi bölürəm gün sayına, yəni 12-yə. 24-ü 12-yə böləndə eləyəcək 2. Bu nədir? Bu, Rüfətin surətidir. Baxın, 3, ikisinin birgə surətidir. Bu isə təkcə Rüfətin surətidir. Onda mən nəyi tapmalıyam? Rəvanın tək başına olan surətini tapmalıyam. Bunun üçün nə edəcəm? İkisinin birgə olan surətindən çıxacaq Rüfətin surətini, yəni 2-ni eləyəcək 1. Deməli, Rəvanın surəti 1-dir. İşim nədir? 24. Rəvan 1 surətindən bu 24 işi nə vaxt, neçə günə bitirər? Tez 24-ü 1-ə bölürəm ki, görə neçə günə bitirəcək? 24 günə bitirəcək. Düzgün cavab 24-dür. Keçək 14-cü suala. Aha, nə deyir bizə? Deyir, sinifdəki 35 şagirdin 15-i boks, 21-i karate ilə məşğul olur. Onlardan 8 nəfər isə hər iki idman növü ilə məşğul olur. Təsadüfən seçilmiş şagirdin heç bir əlavə məşğələlərdə iştirak etməyən şagird olması ehtimalını tapın. Deməli, hələ bu ehtimalı qoyuruq qırağa, biz nəyi tapmalıyıq burada? Biz təsadüfən seçilmiş şagirdin heç bir əlavə məşğələlərdə iştirak etməyən şagird olması. Baxın, deməli, bu şagirdlərin içində, yəni bu 35 şagirdin içində heç bir məşğələyə getməyən var. Promo evə gedənlər, birbaşa evə gedənlər var. Yəni, nə karateyə gedir, nə boksa gedir. Birbaşa evə gedir, yatmağa gedir. Deməli, heç bir idmanla, yəni məşğul olmayan şagird sayı var. Biz birinci o şagird sayını tapmalıyıq. Yəni, heç bir əlavə məşğələyə getməyən, yəni heç bir əlavə məşğələdə iştirak etməyən şagird sayını tapmalıyıq. Bunun üçün nə edəcəyik? Baxın, sinifdəki şagird sayı necədir? 35 şagirddir. 15-i boksla məşğul olur, 21-i karate ilə məşğul olur. Deməli, boksla məşğul olanlar var, karate ilə məşğul olanlar var və onlardan 8 nəfər isə hər iki idman növü ilə məşğul olur. Biz bu məlumatlardan istifadə edəcək və istədiyimiz bu məlumatı, yəni heç bir məşğələyə getməyən şagird sayını tapacaq. Əvvəlcə, bu tip məsələləri necə həll edirik? Eyler Venn diagramından istifadə edərək həll edirik. Yəni, onu çəkəcəm. Yəni, əvvəlcə Eyler Venn diagramını çəkəcəm. Dairələri çəkdim. İki çoxluq var. Boksa gedənlər, karateyə gedənlər. Ona görə iki dənə dairə çəkdim. Tez üstlərində qeyd edirəm ki, hansı dairə nəyə göstərir? Boksla məşğul olanların sayını göstərir. Karate ilə məşğul olanların sayını göstərir. Bunu bilirsinizsə, yəni bu diagramın mahiyyətini bilirsinizsə, çox asan olacaq bu məsələ sizin üçün. Baxın, biz bilirik ki, bu hissə nədir? Bu hissə kəsişmə hissəsidir. Yəni ki, həm karate ilə məşğul olanların sayını göstərən, həm də boksla məşğul olanların sayını göstərən hissə buradır. Bura ortaqdır. Buradakıların sayı, yəni buradakılar həm boksla məşğul olur, həm də karate ilə məşğul olur. Çünki, baxın, bu hissə həm boksla məşğul olan dairənin içindədir, həm də karate ilə məşğul olanların sayını göstərən dairənin içindədir. Yəni, bu hissə hər ikisinin payında var. Deməli, bu hissədə nə olur? Ortaq olanlar olur. Yəni, həm boksla, həm də karate ilə məşğul olanların sayı burada yazılır. Biz də həmişə bu tip məsələlərdə birinci ortaqların sayını tapmalıyıq. Ortaq neçə nəfərdir? Yəni, həm boksla, həm karate ilə məşğul olanların sayı neçə nəfərdir? Baxın, yazmışam burada. 3 yazmışam deyəsən bura. 3-dür, yox, 8-dir. Bir dəqiqə, mən silim bunu görüm, neçə yazmışam bura. 8 yazmışam. Səhv eləyəcəkdim. 3 hesablasaydım, səhv eləyəcəkdim. 8 yazmışam. Tez yenə dairələrimi çəkirəm. Üstlərində məlumatları qeyd edirəm. Boksla məşğul olanların sayı, karate ilə məşğul olanların sayını göstərən çoxluq deyib, dairə deyib. 8 nəfər ortaqdır. Yəni, 8 nəfər həm boksla, həm də karate ilə məşğul olur. Deməli, burada 8 yazacaq. 8 nəfər ortaqdır. 8 nəfər adam, 8 nəfər şəxs,
8 nəfər şagird həm boksa gedir, həm də karateyə gedir. Aha. Bəs bu hissədə nə yazacağım? Baxın, bu dairə bütövlükdə boksla məşğul olanların sayını göstərir, düzdür? Bu hissə isə yalnız boksla məşğul olanların sayını göstərir. Baxın, bura yalnız boksla məşğul olanlardır, bura isə ortaqdır. Həm boks, həm də karate ilə məşğul olanların sayıdır. Bu yalnızla ortaq olanlar birlikdə, ümumilikdə nəyə verəcək? Boksla məşğul olanların sayını verəcək. Şərt bizə deyir ki, 15 nəfər boksla məşğul olur. Əla, mən bura 15 yazacağım. Yox, təbii ki yaza bilmərəm. Niyə? Çünki 15 nəfər boksla məşğul olursa, mən bilirəm ki, bu dairə bütövlükdə 15 nəfəri, yəni boksla məşğul olanın sayını göstərməlidir. Amma burada bütövlükdə nə var? 15 və 8 var. Yəni 15-dən böyük ədəd alınacaq. 15-in üstünə 8 gəlsəm 23 nəfər eləyəcək. Düz olacaq. 23 nəfər boksla məşğul olmur ki, 15 nəfər olur. Deməli mən bura 15 yazmayacağam. Bura nə yazmalıyam? Bura yalnız boksla məşğul olanların sayını yazmalıyam. Ümumilikdə bu dairə 15 nəfəri göstərir. 8 nəfər ortaqdır yazmışam bura. Burada isə yalnız boksla məşğul olanları yazacaq. Yalnız boksla məşğul olanların sayını tapmaq üçün nə edəcəm? Ümumilikdə bu dairə 15 nəfəri göstərirsə, ortaq olan, yəni 8-i 15-dən çıxacaq, eləyəcək 7 nəfər. Deməli, 7 nəfər yalnız boksla məşğul olur. Əla. Və bu 8 nəfər ortaqdır. 7 ilə 8 ümumilikdə nə edir? 15 nəfər edir. 15 nəfər boksla məşğul olur. Amma bu 15 nəfərin 7-si yalnız boksdur. 8-i isə boks və karatedir. İndi keçirik karate ilə məşğul olanların sayını qeyd etməyə. Karate ilə məşğul olanların sayı 21 nəfərdir. Bura 21 yazmayacağım. Çünki mən bilirəm ki, bu dairənin içində artıq 8 nəfəri qeyd etmişəm. Baxın, 8 nəfəri qeyd etmişəm. 8 nəfər ortaqdır. Karate və boksla məşğul olur. Deməli, mən burada yalnız karate ilə məşğul olanların sayını qeyd etməliyəm. Bilirəm ki, bu dairə bütövlükdə 21 nəfəri göstərir və 21-in 8-ini burada yazmışamsa, geridə qalanları burada yazacağım. Geridə qalanlar neçə nəfərdir? Tez 21-dən 8-ə çıxıram, eləyir 13 nəfər. Deməli, 13 nəfər yalnız karate ilə məşğul olur. Baxın, bu diaqramda qeyd etdiyim məlumatların hamısı bir yerdə boks və karate ilə məşğul olanların sayını göstərir. Hamısı bir yerdə boks və karate ilə, yəni idmanla məşğul olanların ümumi sayını göstərir. Yazıram, 7 nəfər, yəni yalnız boksla məşğul olanların sayı. Üstə gəl, yalnız karate ilə məşğul olanların sayı, yəni 13 nəfər. Və üstə gəl, həm karate, həm boksla məşğul olanların sayı, yəni 8 nəfər. Venn diaqramında bu məlumatları düzgün qeyd etmişsinizsə, buradakı məlumatları toplayanda eləyir ümumi sayı, yəni ki, idmanla məşğul olanların ümumi sayı. 7-nin üstünə 13 gələndə eləyir 20, 20-nin üstünə 8 gəlsək eləyəcək 28. Deməli, 28 nəfər idmanla məşğul olur. Sinifdə neçə şagird var ki? 35 şagird var. Neçəsi idmanla məşğul olur 28-i? Bəs neçəsi məşğul olmur birbaşa evə yatmağa gedir? Test aparıq 35 nəfərdən, yəni 35 şagirddən. İdmanla məşğul olanlar, yəni 28-i çıxaram, eləyər 7 nəfər. Deməli, 7 nəfər evə yatmağa gedir. İdmanla məşğul olmur. Yazırıq, məşğul olmayanlar. Aha. Artıq heç bir əlavə məşğələlərdə iştirak etməyən şagird sayını tapmışıq ki, 7 nəfərdir. İndi şərt bizə nə deyir? Deyir, təsadüfən seçilmiş şagirdin heç bir əlavə məşğələlərdə iştirak etməyən şagird olması ehtimalını tapın. Ehtimal tapacaq. Ehtimal tapmaq üçün nə edirik? Ehtimal tapmaq üçün əlverişli hallar sayını bölürük mümkün hallar sayına. Mümkün hallar sayına. Düzdür, bitti. Əlverişli hallar nədir? Mümkün hallar nədir? Mümkün hallar ümumi haldır. Yəni ki, şərtdə olandır. 35 şagird var, 35 mümkün hal var. Yazırıq 35 məxrəcə. Surətə nə yazacaq? Bizdən soruşulan. Soruşulan nədir? Heç bir əlavə məşğələlərdə iştirak etməyən şagird sayı. Yəni 7 nəfər. Onu da yazırıq surətə. 35 ilə də 7, 7 ixtisar gedir. 7-dən 7-yə böləndə 1, 35-i 7-yə böləndə 5 edir. Deməli, düzgün cavab 5-də 1-dir. C bəndə.
15-ci sualla davam edirik. Deməli, deyir ki, 48 km/saat sürətlə hərəkət edən qatar 9 km uzunluğundakı tuneli 12 dəqiqəyə keçirsə, qatarın uzunluğu neçə metrdir? Baxın, burada zaman necə verilib? Dəqiqə ilə verilib və qatarın sürəti necə verilib? 48 km/saat, yəni saatla verilib. Bizdən nə soruşulur? Qatarın uzunluğu neçə metrdir soruşulur. Deməli, mən bəri başdan, yəni məsələnin həllinə başlamamışdan əvvəl bu sürəti deməli nə etməliyəm? Baxın, saatda 48 km getdiyi göstərilirsə burada, yəni sürəti saatla verilibsə, mən bunu nə etməliyəm? Dəqiqəyə çevirməliyəm. Yəni dəqiqədə neçə metr yol gedir, bunu tapmalıyam. Gəlin çevirək və tapaq. 48 km böl saat bərabərdir 48 vur. Nəyə çeviririk? Metr, dəqiqə. Düzdür. 1 kilometr neçə metrdir? 1000 metrdir. Sürətdə yazıram 1000. 1 saat neçə dəqiqədir? 60. Bitti. Bu qədər sadə. 48-i vuracağıq 1000-ə. Eləyəcək 48 1000. Böləcəyik 60-a. 60-a bölmək üçün nə edirik? 0-la 0 getdi. Qaldı bu. 48-i 6-ya bölərəm. 8 eləyər. 2 dənə 0 yanında. Eləyər 800 metr bölünsün dəqiqə. Yəni ki, artıq dəqiqədə neçə metr yol getdiyini tapmışıq. Deməli, 48 km/saat sürətlərini dəyişirik. Deyirik ki, 800 metr bölünsün dəqiqə sürətlə hərəkət edən qatar 9 km uzunluğundakı tuneli 12 dəqiqəyə keçirsə, qatarın uzunluğunu tapın. Burada nə görürəm? Tunelin uzunluğu da kilometrindən verilib. Deməli, mən mütləq bu kilometri metrə çevirməliyəm. 9 km bərabərdir. 1 km 1000 metrdirsə, 9 km neçə metr olacaq? Kilometrdən metrə keçirik. Yəni, böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçirik. Deməli, vuracaq. 9-u vuracaq neçəyə? 1 km 1000 metrdir, 1000-ə vuracaq. 9-u da 1000-ə vuranda eləyir 9000 metr. Bunu da bildik ki, yəni tunelin uzunluğu 9000 metrdir. Aha, bundan sonrası asandır. Bundan sonrası düsturdur, çox asandır. Deməli, qatar nədir? Tunelə girir, hərəkət edir. Düzdür, qatar tunel məsələsində bu düsturdan istifadə edirik. Qatarın uzunluğu, üstə gəl, tunelin uzunluğu bərabərdir nəyə? V qatar, yəni qatarın sürəti vurulsun zamana bərabərdir. Bu düsturdan istifadə edib həll edəcək. Qatarın uzunluğu nədir bilirəm? Bilmirəm, yəni şərt məndən onu soruşur, x-dir. Üstə gəl, elə qatar olaraq da saxlaya bilərik, q yazıram, qıda qalsın. Üstə gəl, t-dir, yəni tuneldir də bu, t yazmışam, tunel deməkdir. Hətta tun yazım ki, dəqiqə bilək ki, tunel deməkdir, bundan səhv salmayansınız. Hə, deməli, qatarın uzunluğu, üstə gəl, tunelin uzunluğu. Tunelin uzunluğu nə qədərdir? 9000 metrdir, yazırıq 9000. Bərabərdir. V qatar, yəni qatarın sürəti 12 dəqiqə. Yox, qatarın sürəti 12 dəqiqə deyil, o zaman da. V qatar nədir? 800 metr bölünsün dəqiqədə, yəni 800-dür. Vurulsun T, yəni zaman 12 dəqiqə. Bitti. Bunu həll etsək, biz qatarın uzunluğunu tapa biləcəyik. Qatar üstə gəl 9000 bərabərdir. 800-ü vururuq 12-yə. Sıfırları saxlayıram. 8-i vururam 12 eləyir 96. Yazıram ora 96. 2 dənə 0 sonuna əlavə edirəm. Elə 9600. Toplanınca məhsul toplanan, yəni qatarı tapmaq üçün nə edəcək? Cəmdən məlum toplananı çıxacaq. 9600 dənə 9000-ə çıxanda eləyir 600 metr. Deməli qatarın uzunluğu nə qədərmiş? 600 metr imiş. Y bəndə. 16-cı sual. Aha, deyir ki, bu rəqəmlərindən istifadə etməklə neçə müxtəlif üç rəqəmli ədəd düzəltmək olar? Çox asandır. Deməli, ehtimal məsələlərinin izahında bunlar verilib də. Yəni ki, mütləq mövzu izahlarını izləməlisiniz ki, bu tip tapşırıqları rahat həll edə bilərsiniz. Yəni, mən çox asandır deyirəm, amma yəni, bilməyən üçün asan deyil, bilən üçün asandır. Bilmək üçün də mütləq mövzu izahına baxmalısınız. Çünki çətin bir şey deyil. Baxsanız, tam qavraya biləcəksiniz. Yəni, qavramağı çətin olan bir tapşırıq deyil, bir nümunə deyil. Yaxşı, mütləq baxın. Mövzu izahını dinləyin, öyrənin, sonra da bu tip testləri çoxlu-çoxlu edin ki, artıq sizə rahat olsun, asan gəlsin bu tip suallar. Belə, nə deyir? 3, 4, 5, 8, 9 rəqəmlərindən istifadə etməklə neçə müxtəlif 3 rəqəmli ədəd düzəltməliyik, düzəltmək olar? 3 rəqəmli ədəd lazımdır, bizə deməli 3 dənə mərtəbəsi var. Yüzlüklər, onluqlar və təkliklər mərtəbəsi düzdür. Neçə rəqəmlə deyirsə, elə də qeyd etdim. Üç rəqəmlə ədəddə üç dənə mərtəbəsi olmalıdır. Şərt bizə nə deyir? Deyir, bu rəqəmlərdən istifadə etməklə neçə müxtəlif üç rəqəmlə ədəd düzəltmək olar? Demir ki,
rəqəmləri təkrarlanan və ya təkrarlanmayan. Baxın, əgər rəqəmlərin təkrarlanmaması istənilirsə, yəni məsələn 3, 3, 3, yəni 333, yəni rəqəmlərin təkrarlanmasını bu cür istəmirsə, o zaman şərtdə mütləq qeyd olunur ki, rəqəmləri təkrarlanmayan düzəldir. Əgər şərtdə rəqəmləri təkrarlanmayan qeyd olunmayıbsa, deməli rəqəmlərin təkrarlanmasına icazə verilib, bizə icazə verilib. Deməli burada bizə icazə verilib ki, rəqəmlər təkrarlana bilər. Əgər rəqəmlərin təkrarlanması, yəni icazəsi varsa, bəli var, şərtə baxanda artıq görürük ki, rəqəmləri təkrarlanmayan deyilmir. Rəqəmlər təkrarlana bilər. Bu zaman nə edəcək? Baxın, birinciyə neçə dənə rəqəm yaza bilərik? Yəni ki, birinci mərtəbəyə neçə dənə rəqəm yaza bilərik? 1, 2, 3, 4, 5, 5 dənə rəqəm yaza bilərik. Yəni 5 dənə hal mümkündür. Həmçinin ikinciyə neçə dənə rəqəm yaza bilərik? Yenə 5 dənəsini yaza bilərik və üçüncüyə də yenə 5 dənəsini yaza bilərik. Bunları bir-birinə vursaq, 5 dəfə 5 25, 25 də 5-ə vursaq eləyəcək 125. Yəni 125 ədəd düzəltmək olar. Düzgün cavab A bəndidir. Amma əgər bizə desəydi ki, rəqəmləri təkrarlanmayan olsun, onda nə edərdik? Yenə 3 rəqəmli ədəd düzəldərdik və şərt bizə deyərdi ki, rəqəmləri təkrarlanmayan düzəlt. Bu zaman nə edərdik? Deyirəm ki, yüzlük mərtəbəsində bu 5 rəqəmi 5-ini də yaza bilərəm. Tez yazdım. Vur. Onluq mərtəbəsinə 5 rəqəmi 5-ini yaza bilərəm. Xeyr. Çünki bizə nə deyir? Rəqəmləri təkrarlamayan. Baxın, əgər şərti rəqəmləri təkrarlanmayan kimi qursaydı, bu zaman belə həll edərdik. Deməli, yüzlük mərtəbəsinə tutaq ki, 3 yazmışamsa, təzədən mən onluq mərtəbəsinə 3 yaza bilərəm. Xeyr. Çünki rəqəmlərin təkrarlanmasına icazə yoxdur. Onda bu 3-ü silərəm. Neçə rəqəm qaldı? 4 dənə rəqəm qaldı. Onluq mərtəbəsinə 4 yazdım. Vurulsun. İndi keçirik təklik mərtəbəsinə. Əgər mən onluq mərtəbəsində məsələn 8 yazmışamsa, təzədən təklik mərtəbəsində 8 yaza bilərəm? Yox. Deməli bir dənə rəqəm də azaldı, qaldı 3 dənə rəqəm. Deməli təklik mərtəbəsində 3 dənə rəqəm olmalıdır. Yəni 3 dənə rəqəm olmalıdır, yox. Yəni 3 hal mümkündür də həmin vaxt. Deməli 5 dəfə 4 20, 20-ni 4-ə vuranda eləyir 60. Yəni rəqəmləri təkrarlanmayan istənilsəydi, bu zaman 60 ədəd düzəldə bilərdik. Amma rəqəmlərin təkrarlanmasına bu məsələdə icazə verildiyi üçün 125 ədəd düzəldəcəyik. Belə. 17-yə baxırıq. Deyir ki, uzunluğu 53 cm, eni bundan 3 desimetr kiçik olan düzbucağının perimetri neçə cm-dir? Bir dənə düzbucaqlı var. Belə. Deyir ki, uzunluğu 53 cm-dir. Tez qeyd elədim ki, uzunluq 53 cm-dir. Eni isə bundan, yəni 53 cm-dən, bundan deyəndə 53-ü nəzərdə tutur da, 53 cm-dən 3 desimetr kiçikdir. Deməli, mən bundan 3 çıxmalıyam. Xeyr, niyə? Çünki bunun ölçü vahidi cm-lə verilib, bununki desimetrlə verilib. Deməli, ilk olaraq mən 3 desimetri cm-lə çevirməliyəm. Bilirəm ki, 1 desimetr 10 cm-dir, 3 desimetr 3 dənə olacaq. Yəni ki, 30 cm olacaq. Deməli, mən eni tapmaq üçün nə etməliyəm? 53 cm-dən çıxmalıyam 30 cm-i. Bu da eləyəcək 23 cm. Deməli, bu düz bucağının eni neçə imiş? 23 cm imiş. Uzunluq 53 cm-dir, eni isə 23 cm-dir. Deyir, düz bucağının perimetrini tap. Nə alsan? P bərabərdir, 2 vurulsun. A üstə gəl, B düsturundan istifadə edib, düz bucağının perimetrini tapaq. 2 vur, A üstə gəl, B. Yəni, enlə uzunluğun toplanması. Biri enini göstərir, digəri uzunluğunu göstərir. Düz bucağının perimetrini tapmaq üçün enlə uzunluğu toplayıb 2-yə vuracaq. 23 üstə gəl 53. Bu da bərabərdir. 2 vur 23-ün üstünə 53 gəlsək eləyər 76. 2-ni də 76-ya vursaq eləyər 152 cm. Deməli 152 cm-dir. Yəni perimetr 152-dir. Aha. Düzgün cavab C bəndidir. 18-ci suala baxırıq. Deyir ki, kvadratın tərəfinin uzunluğunu 8 cm azaltdıqdan sonra perimetri 76 cm olur. Əvvəl verilən kvadratın sahəsi neçə kvadrat cm-dir? Baxın, deyir, kvadratın tərəfinin uzunluğunu 8 cm azaltdıqdan sonra perimetri 76 cm olur. Deməli, bir dənə kvadrat var, o kvadratın tərəfinin uzunluğunu 8 cm azaldırlar. Və bu zaman perimetr 76 cm olur. Deməli, yeni yaranmış bu kvadratın perimetri 76 cm olur. P bərabərdir 76-ya. Biz bu kvadratın tərəfini tapa bilərikmi? Bəli. Çünki bilirik ki,
kvadratın perimetri P bərabərdir 4A düsturuna əsasən tapılır. 4A bərabərdir 76-ya. Vuruq hasil. Məhsul vuruğu, yəni anı tapmaq üçün nə edəcəyik? 76-nı böləcəyik 4-ə. Eləyəcək 19 santimetr. Nə başa düşdük? Yəni ki, bu kvadratın tərəfi 19 santimetrdir. Baxın, kvadratın tərəfinin uzunluğunu 8 santimetr azaltdıqdan sonra perimetri 76 santimetr oldu. Deməli, əvvəlki kvadrat nədirsə onun tərəfini 8 santimetr azaldırlar və həmin tərəf 8 santimetr azaldıldıqdan sonra 19 santimetr olur. Yəni tərəfi 19 santimetr olur və bu tərəfi 19 santimetr olan kvadratın perimetri də 76-ya bərabər olur. Onda mən əvvəlki kvadratın, yəni bu kvadrat kiçildilməmişdən əvvəl tərəfinin neçə santimetr olduğunu tapmaq üçün nə etməliyəm? Nə qədər kiçildilib ki tərəfi 8 santimetr? Onda əvvəlki tərəfi tapmaq üçün nə edərəm? 19-un üzərinə 8-i gələrəm. Yəni nə qədər kiçildilmişdirsə onu əlavə edərəm. 19-un özünə 8 gələndə eləyəcək 27 santimetr. Deməli, əvvəlkinin ölçüsü tərəfi 27 santimetr imiş. Deyir, əvvəl verilən kvadratın sahəsi neçə kvadrat santimetrdir? Kvadratın sahəsi S bərabərdir. A kvadratı düsturuna əsasən tapılır. S bərabərdir A kvadratı, yəni 27-nin kvadratı. Niyə? Çünki əvvəl verilənin tərəfi 27 imiş. Bu 27-ni 8 santimetr kiçildirlər, eləyir tərəfi 19 santimetr. Tərəfi 19 santimetr olan bu kvadratın perimetri 76-dır. Biz artıq əvvəl verilənin tərəfinin 27 olduğunu tapdıq. İndi isə onun sahəsini tapacaq. Sahəsini tapmaq üçün 27-nin kvadratını tapmalıyıq. 27-nin kvadratı nə deməkdir? 27 vur, 27 deməkdir. 27-ni də 27-yə vuranda 729 kvadrat santimetr edəcək. Düzgün cavab D bəndidir. Keçək növbəti suala. Aha, deyir ki, A böl 12 bərabərdir, B böl 8 bərabərdir, C böl 15 olarsa aşağıdakılardan hansı doğrudur? Baxın, deməli, bu bərabərlik işarəsi siz bizə nə demək istəyir? Demək istəyir ki, biz bunun cavabını da, bunun cavabını da, bunun cavabını da eyni tapmalıyıq. Yəni, hamısının cavabı eyni olmalıdır ki, nə olsun? Bir-birinə bərabər olsun da. Bunların hamısında eyni cavab alınmalıdır. Yəni ki, A böl 12-nin də cavabı, B böl 8-in də cavabı, C böl 15-in də cavabı eyni eləməlidir. Onda mən bu cavabları ilə ən kiçik natural ədədi götürürəm. Hamısında bir alınsın. Baxın, hamısında bir alınsın. Hamısı bir-birinə bərabər olacaq. Onda 1, 1, 1, bəli, bərabər olacaq. Deyirəm ki, A böl 12-nin cavabı 1 eləsin. Onda A-nı tapmaq üçün nə edərik? Bölünən, bölən qismətdir. Bölünəni tapmaq üçün qisməti bölənə vurmalıyıq. 1-i vururam 12, eləyir 12. B böl 8-in də qiyməti eləməlidir neçə? 1. Cavablar 1 eləməli ki, bir-birinə bərabər olsun da. B-ni tapmaq üçün nə edərik? Bölünəni tapmaq üçün qisməti bölənə vuralıq. 1-i vururam 8-i eləyir 8. C böl 15-in də cavabı etməlidir 1. C-ni tapmaq üçün nə edəcək? 1-i 15-ə vuracaq, eləyəcək 15. Artıq məlum oldu da hansı böyükdür, hansı kiçikdir. Bəli, ən böyük C-dir, ən kiçik 8-dir, yəni ki B-dir. Birinciyə baxaq. Deyir, B böyükdür A-dan. B nədir? 8. A nədir? 12. 8-12-dən böyükdür. Xeyr, səhvdir bu. Bizə deyir, doğrunu tap. Baxaq, deməli, B bəndinə. Deyir, B kiçikdir A-dan. B neçədir? 8. A neçədir? 12. Kiçikdir, bəli, kiçikdir. 12 də kiçikdir C-dən. C neçədir ki? 15. Kiçikdir, bəli, kiçikdir. Düzgün cavab B bəndidir. O birlər də səhvdir, amma baxaq, yoxlayaq. C böyükdür B-dən. C, yəni 15, böyükdür B-dən. B neçədir? 8. Düzdür. 15, 8-dən böyükdür. Sonra deyir ki, B də A-dan böyükdür. A neçə də 12. 8, 12-dən böyükdür ki, xeyr, səhvdir. D bəndinə baxırıq. Deyir, B ilə A bərabərdir. B 8-dir, A 12-dir. Necə bərabər ola bilər? Bərabər deyil. C ilə A bir-birinə bərabərdir. C 15-dir, A 12-dir. Bunlar necə bir-birinə bərabər olar? Bərabər olmaz. Düzgün cavab B bəndidir. Baxın, belə, yəni bölmə əməli çox sadədir əslində. Bölmə əməlində hamısının cavabını bir götürün. Həmişə baxın, bu cür hesablayıb tapın da. Yəni, hansının böyük, hansının kiçik olduğunu tapmaq üçün. Yəni, bundan istifadə edə bilərsiniz. Və yaxud da ki, asan qaydası nədir? Bölmə əməlində böyüğün yanındakı böyükdür, kiçiyin yanındakı kiçidir. Bu nə deməkdir ki? Baxın, burada böyük ədəd hansıdır?
15. 15'in yanındakı nədir? C. Deməli, C bunların içində ən böyüdür. Baxın, həqiqətən də C ən böyüdür. Sonra ən kiçik hansıdır? Ən kiçik ədəd 8-dir. 8-in yanındakı nədir? B-dir. Deməli, B burada ən kiçikdir. Baxın, həqiqətən də ən kiçikdir. Yəni, bölmə əməlində böyüyün yanındakı böyükdür, kiçiyin yanındakı kiçikdir. Bu məntiqlə də tapa bilərsiniz. Yəni, artıq ən böyüyünün C, sonraki, yəni C-dən sonra böyük ədədin A, A-dan sonra isə B-nin olduğunu biləcəksiniz. Yəni, ən böyük C-dir, ən kiçik B-dir, A isə, deməli, C-dən kiçikdir, B-dən böyükdür. Yəni, artıq hansının ən böyük olduğunu məntiqlə də tapa bilərsiniz. Yəni, bu cür də həll edib tapa bilərsiniz və yaxud da ki, qısa konkret, yəni ki, dediyim qaydanı yadda saxlayırsınız və bilirsiniz ki, böyüyün yanındakı böyük, kiçiyin yanındakı kiçikdir. Bölmə əməlindən danışıram. Bu, bölmə əməli üçün xarakterik olan qaydadır. Keçək 20-ci suala. 20-ci sual bu sınavın sonuncu sualıdır. Deyir ki, sahəsi 8 hektar olan ərazini sahəsi 20 ar olan neçə əraziyə bölmək olar? Bu nə asan sualdır? Günay müəllim, nə asan sual salın. Deməli, baxın, deyir sahəsi 8 hektar olan səsim tutuldu. Deməli, deyir ki, sahəsi 8 hektar olan ərazini sahəsi 20 ar olan neçə əraziyə bölmək olar? Sahəsi 8 hektar olan bir ərazi varsa, deməli, birinci nə etməliyəm? Bunun sahəsinin neçə ar olduğunu tapmalıyıq. Bunun üçün də 1 hektarın neçə ar olduğunu bilməliyik. 1 hektar neçə ardır ki? 100 ardır. Onda 8 hektar neçə ar olacaq? 8 vurulsun 100. Yəni ki, 800 ar olacaq. İndi deyir ki, bu 800 ar olan ərazini, sahəni 20 arlıq, yəni 20 ar, sahəsi 20 ar olan neçə əraziyə bölmək olar? Yəni 800 arın içində neçə dənə 20 var, bunu tapmalıyıq. Neçə dənə 20 ar var, bunu tapmalıyıq. Bunun üçün də 800-ü böləcəyik 20-yə. Sıfırlar getdi, 82-yə bölündə 40 eləyir. Deməli, sahəsi 8 hektar olan ərazini, yəni 800 ar olan ərazini sahəsi 20 ar olan 40 əraziyə bölmək olar. Düzgün cavab A bəndidir. Belə, ümid edirəm ki, suallar sizə aydın oldu. Hələlik, sağ olun.